bu yay aylarında bilirsiniz ki Azərbaycanın dağlıq rayonlarında yangınlar, xüsusən də meşə ərazilərində biçilmiş və ya biçilməmiş taxıl sahələrində yangınlar olur. Bu il isə hər keçən illərdən, keçən yaylardan fərqli olaraq demək olar ki, biraz çox yangınlar baş vermişdi. Biz indi Qəbələ rayonunun Abırıq kəndinin dağ hissəsində olan ərazilərə baxdıq. Həm yerdən, həm helikopterdən müşahidə elədik. Doğrudan da xarakterik olaraq bu həm təbii yangınlara da oxşuyur. Yandırma faktları da yox deyil, vardır. İndi bunları hüquq mühafizə orqanları yəqin ki araşdıracaqlar və bundan qabaq da araşdırıblar. Belə faktlar müşahidə olunur. Ya ehtiyatsızlıq üzündən və ya qəsdən yandırma faktları baş verir. Bunlar yəqin ki araşdırılacaqdır. Amma Azərbaycan bu gözəl təbiətində məncə heç kim vicdanı, insafı qəbul eləməməlidir ki belə bir hadisələr törətsinlər. Bu illərlə, yüz illərlə bizim ulu babalarımızın qoruyub saxladığı, təbiətin bizə verdiyi bir neymətdir. Ona görə də bunları əksinə qorumaq lazımdır. Əhalinin özü də, orada olan çobanlar da, gilə meyvə yığan insanlar da, kənd cəmaatı da, yəni oradan istifadə eləyən, o təbiətdən istifadə eləyən adamlar onu qorumalıdırlar. Nəinki belə bir işlərə, yaxşı olmayan işlərə, hətta kənd cəmaatında danışdığı sözlərə görə, əgər bir nəfər hər hansı bir iş törədirsə, o kəndin adınadır. Bu kəndin cəmaatının adınadır. Onlar özləri yol verməməlidirlər ki, hər hansı bir vətəndaş, o kənddən olan bir vətəndaş belə bir şey törətsin. İctimai qınaq lazımdır. İctimai qınaq olmadıqca, cəzasızlıq olmadıqca bu şeylərin sayı artır. Və biz orada hər gün biz məlumat alırıq. Mətbuatda da siz görürsünüz, bizim helikopterlər, 3 helikopter işləyir bu zonada. Yəqin ki, bugünə mövcud yangınlar sönəcəkdir. Amma bu o demək deyil ki, arxayın olmaq lazımdır ki, bunlar davam edəcək. Yay hələ ki, isti keçir. Bundan qabaq söylədiyim faktorlar hələlik var. Ona görə də həm ictimaiyyət, həm burada olan hüquq mühafizə orqanları, digər orqanlar, ekologiya işçiləri bunlarla gərək ciddi məşğul olurlar. Çünki bu sərvət bütün Azərbaycan əhalisindir. Qəbələ, Oğuz, Şəki, bu zonalar, Balakən, digər bizim dağlıq meşə ərazilərimiz Azərbaycanın elə bir ki, oksigen mənbələridir, ağciyərləridir. Ona görə də bunlara eytinasız yanaşmaq, məncə, heç bir vətəndaş bunu qəbul etməməlidir. Heç bir vətəndaş bildiyi halda hüquq mühafizə orqanlarına, digər nəzarət edici orqanlara xəbər verməlidir. Çünki, yenə deyirəm, hər hansı bir ola bilsin ki, vətəndaş bundan istifadə eləyibdir, belə bir hadisə törədibdir, amma bu ictimai qınağı necə qəbul eləyir? Onun uşaqları, onun ailəsi bunu qəbul eləyirmi? Ona görə də bu məsələlərdə hamımız diqqətli olmalıyıq. Bizim Azərbaycanın təbii sərvətlərini qorumaq bütün Azərbaycanlıların borcudur. Yangın söndürənlərin işi bilirsiniz, o hadisə olandan sonra gedib onları söndürürlər. Bizim yangın nəzarəti qurumları xəbərdarlıqlar göndərilir. Amma hər halda ictimaiyyət, kənd əhalisi, o təbii sərvətlərdən istifadə edən vətəndaşlar
buna xor baxmamalıdır. Buna öz dəstək olmalıdır. Həlbət ki, dəstək olmalıdırlar. Dəstək olmalıdırlar, qorumalıdırlar. Lazım olanda bildikleri məlumatları bayaq söylədiyim kimi çatdırmalıdırlar. Ən azı ictimai qınaq olmalıdır. Onlar necə kəndin içinə çıxırlar? Onlar necə ailələrin üzünə baxırlar? Çox böyük bir qəhrəmanlıq eləyirlər bundan. Əksinə, dövlətə, millətə, təbiətə xəyanət eləyirlər. Ona görə də bu məsələlərə gələcəkdə də çox ciddi baxmaq lazımdır. Bu qədər meşə sahəsinin əmələ gəlməsi 100 illərlə başa gəlibdir. Onu bir 5 dəqiqənin içində yandırmaq nə qədər, baxın görün, bir mən başqa şey cürə adlandıra bilmərəm, o öz dövlətinə, millətinə, xalqına xəyanətdən başqa bir şey deyil. İllər boyu nəsillərimiz, babalarımız, təbiət yaratdığı bir sərvəti durub məhv eləmək, buna başqa nə ad vermək olar? Çox sağ olun ki, bütün sizin mətbuat orqanları da bunları göstərirlər. Amma məncə bu televiziyalarda, mətbuatda bu barədə təbliğat işləri də aparılmalıdır. Hər halda insanlar bilməlidirlər ki, bu düzdür. Möhtərəm Cənab Prezidentin qurduğu, yaratdığı Fövqəladə Hallar Nazirliyinin bütün bu hadisələrə qarşı cavab vermək üçün qüvvəsi, gücü var. Amma olmazmı ki, bunları başqa yerlərdə sərf olunsun, başqa yerdə istifadə olunsun? Bu demək deyil ki, bunlar yandıracaqlar, ya sökəcəklər, Fövqəladə Hallar Nazirliyinin işçiləri gedib onları bu bəladan xilas edəcəkdir. Yox. Bu qüvvələr yaranıb ki, hər hansı bir təbii hadisələr baş verəndə, hər hansı bir texnogen hadisələr baş verəndə ora reaksiya versin. Yoxsa kimsə nədənsə razı olmayıbdı və yaxud hər hansı bir özü üçün özünün o nifrətini nəyəsə bildirmək istəyirsə gedib meşəni yaldırmaq nə dərəcə düzdür? Bir daha təkrar edirəm. O necə ailəsinin üzünə çıxa bilir, uşaqların üzünə çıxa bilir, necə cəmiyyət arasına çıxa bilir? Cəmiyyət qınağı burada birinci növbədə olmalıdır. Cəmiyyətdə və onu da siz formalaşdırırsınız, mətbuat orqanları, bu şeylər qəti yol verilməzlər. Bir daha mən sizdən xahiş edirəm ki, öz mətbu orqanlarınızda, televiziyalarda, saytlarda bu məsələ ilə bağlı ciddi işlər aparasınız. Çünki siz müxbirsiniz, o kənddə yaşamırsınız. Mən Bakıda yaşayıram. Amma burada o təbiətin verdiyi insana, insan orqanizminə xeyir hamımız üçündür. Təkcə o kənddə yaşayan insanlar üçün deyil. Təkcə bu rayonda yaşayan insanlar üçün deyil. Ona görə də mən xahiş edirəm ki, bu ciddi məsələyə ciddi yanaşın siz də. Dünyanın hər yerində meşələr yanır, sellər, daşqınlar olur. Bu təbii fəlakətlərdir və elə bir mühüm bir xarakterinə görə, yəni mühüm bir dövlət tərəfindən görülən işlər Fövqəladə Hallar Nazirliyi yarananda möhtərəm Cənab Prezident bizim qarşımıza məsələni qoyubdu. Biz ulu öndərimiz Heydər Əliyevin o dediyi sözü həmişə əlimizdə bayraq edirik ki, bir hadisənin qarşısını əvvəldən almaq, hadisə baş verdiyindən sonra onu aradan qaldırmaqdan daha asandır. Biz çalışırıq, yenə deyirəm, bizim nəzarət orqanlarımız bunları eləyirlər. Cənab Prezidentin bizim naziri haqqında təsdiq elədiyi nizamnamənin elə bütün müddəaları bundan ibarətdir. Amma bayaq dediyim faktlar dünyanın hər yerində baş verir. Məsələn, bu yaxınlarda Türkiyədə görünməmiş yanğınlar oldu. Cənab Prezidentin tapşırığı ilə bizim qurumlarda orada iştirak elədilər. Qardaş Türkiyə xalqına biz öz köməyimizi, dəstəyimizi göstərdik. Bu hər yerdə baş verir. Rusiyada olan yanğınlar,
meşə yanğınları, minlərlə hektar, yüz minlərlə hektar təbii meşələr yanırlar. Amma Azərbaycanda da, yenə deyirəm, Azərbaycanda da bu iqlim dəyişikliyindən irəli gələn problemlər var. Qızmış kötüklərdən yanan meşələr, bayaq dediyim kimi, biçilmiş sahələri insanlar bəzən yandırırlar, çox böyük səhv edirlər, həm də ekolojiya, həm də elə torpağa zərər vururlar. Onu yandırmamalıdırlar. Şumlamalıdırlar, başqa agrotexniki işlər görməlidirlər. Amma bunun üçün bir yanğınların qarşısını, təbii ki, yanğındır, ona görə də bir yanğın mühafizə qurumları var. Digər qurumlar var bizim xüsusi riskli. Aviasiya dəstəmiz var, təyyarəmiz var, helikopterlərimiz var. Bunlar hamısı bunların qarşısını almaq üçündür. Amma bunları törədən, əgər subyektiv amillər varsa, onun qarşısını necə almaq olar? Ancaq onu yanğınları söndürmək, başqa tədbirlər görmək lazımdır. Əsasən, yenə deyirəm, insanlar öz evlərini, öz mülklərini necə qoruyurlarsa, bu təbii sərvətlər də insanlarındır. Bəli. Dövlət bunlar üçün həm ekologiya, təbii sərvətlər nazirliyimiz var. Dövlətin ən əsas qurumlarından biri Fövqəladə Hallar Nazirliyi var, onların qurumları və bu məsələlərlə ciddi məşğul olurlar. Dövlət proqramları var. Dövlət proqramları da hazırlanır. Yeni proqramlar təkcə meşələrlə bağlı deyil. Su çatışmamazlığı var, siz bilirsiniz. Biz bayaq helikopterlə gəzəndə gördük ki, nə qədər çaylarımızın səviyyəsi aşağı düşübdür. Bu təbii bir haldır. Bu insanlar tərəfindən törədilən bir şey deyildi. Demək ki, biz su qıtlığına qarşı da proqramları həyata keçirtməyə başlamalıyıq və yeni-yeni proqramları həyata keçirtməliyik. Qış aylarında suların akkumulyasiya olunması, onların yaz və yay aylarında həm içməli suyun, həm də suvarma sularının istifadəsi üçün çox işlər görməliyik. Və bu haqda Möhtərəm Cənab Prezidentin, Ali Başkomandanın tapşırıqları var və bundan da hökumət məşğuldur. Ayrı-ayrı nazirlər, nazirliklər bu işlə məşğuldur, onların qurumları bundan məşğuldur və bunlar həyata keçdikcə bu problemlər aradan qalxacaqlar.